Bakı metropoliteni uşaqlara özel daha bir əhəmiyyətli sosial layihəsini bərpa edib. Uşaqların beynəlxalq müdafiəsi günü ilə əlaqədar İçəri Şəhər metro stansiyasında zəngin və əyləncəli şov proqramı təşkil edilir. Bir yıl uşaqların beynəlxalq müdafiə günüdür. Elə bu münasibətlə də Bakı metropoliteninin İçəri Şəhər stansiyasında Bayram Sürprizi adlı tədbir həyata keçirdim. Fərqli layihələrin bir məkanda cəmləşməsi elə uşaqların da marağına səbəb olub. Adın nədir sənin? Ayan. Burada nə xoşuna gəlir? Burada ayı. Haydi dilə gəlir vətən torpağı. Anamın saçını tap dəryağı, qaldırın üstəkli qalib bayağı. Biz haqqın özü üç bizim dizəfər. Gözəldir, həmşə belə tədbir olsa sevinirik. Həm də bir yıl uşaqlar bayramı deyə çox sevinirik. Əyləncəsindən xoşum gəlir. Uşaqlar bayramları mübarək olsun. Bu tədbirlərin uşaqların dünya görüşünün formalaşması, onların sevinç və rəh içində daha bir gün keçirməsi baxımından xüsusi əhəmiyyət kəsb edir və uzun müddət yadda qalan bir tədbirə çevrilir. Bu səbəbdən əminik ki, Bakı metropolitinin bundan sonraki tədbirləri də silsilə xarakter daşıyacaq. Tədbirin sonunda uşaqlara müxtəlif səhnə şovları və hədiyələr təqdim olunub. Aytaç Babayeva, Şəhriyar Əhmədli, ATV Xəbər.